İdlib'de bütün hücumların əsas səbəblərindən biri də M5 magistralının tutulması idi. Axaraz xəbər verir ki, bu sözləri Türkiyəli ekspert Ceyhun Bozqurt ötən gün Moskvada keçirilən Erdoğan-Putin görüşü ilə bağlı danışarkən deyib. Əsəd rejimi üçün bu yol çox önəmlidir. Çünki Hələbdən Dəməşqə, Xümsə gedən istiqamətdir. Strateji önəmi ilə yanaşı eyni zamanda ticarət yoludur. Məsələn, Hələbdən gələn gəlir rejim üçün çox böyük maliyyə mənbəyi ola bilərdi. Ölkədə çox ciddi gərginlik var və bunu həll etməli idi. Burada anlaşılan budur. M5 ilə bağlı hər kəs mövqeyini qoruyacaq. M4 magistralını Türkiyə müəyyən yolla əldə saxlayacaq. Çünki bölgədəki insanların təhlükəsizliyi üçün önəm kəsb edir, deyə Bozqurt bildirib. Qeyd edək ki, Erdoğanla Putinin İdlib razılaşmasına görə M4 magistralı Rus və Türk əskərlərinin nəzarətində olacaq. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.